Dünyada terror aktları baş alıp gedir. Belə ki, Nigeriyanın paytaxtı Abuja yaxınlığında ötən gün törədilmiş partlayış nəticəsində ölənlərin sayı 19 nəfərə çatıb, daha 60 nəfər yaralanıb. RIA Novosti-dən verilən məlumata görə, terror aktı Nyani rayonunda polis postu yaxınlığında baş verib. Terrorçular avtomobildə quraşdırılmış partlayıcı qurğunu işə salıblar. Qeyd edək ki, 7-9 may tarixlərində Abuja'da Afrika üzrə Ümumdünya İqtisadi Forum keçiriləcək. Hakimiyyət qurumları, güc strukturları üçün 6000 ədək əməkdaşının təhlükəsizliyin təmin olunmasına cəlb etmək niyyətindədir. Xatırladaq ki, aprelin 14-də Nigeriyanın paytaxtının qeyd olunan rayonunda terrorçular avtobus stansiyasında daha 2 partlayış törətməsi nəticəsində 75 nəfər də həlak olmuşdu. Partlayışlara görə məsuliyyəti öz üzərinə Boko Haram radikal dini qruplaşma götürüb. Daha bir terror aktı isə Əfqanistanda törədilib. Belə ki, Əfqanistanın Pəncər əyalətində baş vermiş terror aktı nəticəsində azı 13 nəfər ölüb, 25 nəfər yaralanıb. Xəbərə görə ölənlər arasında 6 polis, 7 dinç sakinin olduğu bildirilir. Polisin məlumatına görə yerli sakinlərlə dolu sərnişin avtobusu posta yoxlamanı gözləyərkən, terrorçu kamikasiya avtobusun yaxınlığında duran avtomobilə quraşdırılan partlayıcı qurğunu işə salıb. Taliban hərəkatı partlayışa görə məsuliyyəti öz üzərinə götürüb. Suriyanın Hələb şəhəri yaxınlığında isə bazara indirilən hava zərbəsi nəticəsində 33 nəfər ölüb, onlarla insan yaralanıb. Hüquq müdafiəçilərinin məlumatına görə, Hələb şəhəri yaxınlığında yerləşən Əl-Halaq məhəlləsindəki bazar hava zərbəsinə məruz qalıb. Məlumata görə ölənlərin sayı arta bilər. Qeyd edək ki, hüquq müdafiəçilərinin məlumatına görə ötən həftə analoji hava zərbəsi nəticəsində daha 21 nəfər də həlak olmuşdu. Onda bildirək ki, Hələb şəhəri 2012-ci ilin yayınından prezident Bəşər Əsədə qarşı çıxış edən qüvvələrin nəzarət altındadır. Elə terror aktından söhbət düşmüşkən, onda bildirək ki, İraqın da bütün ərazilərində terrorçuların aprel ayında törətdiyi terror aktları nəticəsində 1009 insan həlak olub. İraq Daxili İşlər Nazirliyinin məlumatına görə ölənlərdən 881 nəfər dinç sakindir. Açıqlamaya əsasən ay ərzində 52 polis əməkdaşı, 76 hərbiçi həlak olub, 1375 iraqlı yaralanıb.